Bir məsələnin həlli üçün biz tanınmış ləzgi jurnalist, tədqiqatçısı Müzəffər Məlik Məmmədova müraciət etdik. Müzəffər müəllimin çoxlu kitabları, o cümlədən müvafiq lüğətləri vardır. Söhbət tanış və ləzgi dilində səslənən eyni sözlərdən gedir. Ləzgi və talış dillərində bəzi sözlər eyni məna kəsb edir. Misal üçün, xızan və iqrami sözləri hər deməli, talış dilində də, ləzgi dilində də xızan ali deməkdir, iqrami isə əziz kimi tərcümə etmək olar. Bəs bu sözlərin əsası hardan gəlir? Ləzgic anasla var. Deməli, bu kitabın birinci cildində hansının ki müəllifi Gül Məhəmmədovdur, ləzgi filologu. Biz İqrami sözə aid oxuyuruq. Fars sözüdür. Ləzgicində masan əziz deməkdir. Gül Məhəmmədovun lüğətinin 3-cü cildində isə biz xızan sözünə aid görürük ki, bu söz